Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi tibb baş idarəsi tərəfindən operativ qaydada icra edilən məhkəmə genetik ekspertizasının hazırki mərhələsində 9 nəfər şəxsin şəxsiyyəti müəyyən edilmişdir. Həmin şəxslərdən 6 nəfəri Xocalı rayon sakini, 3 nəfəri isə Xankəndi şəhər sakinləridir. Qeyd edilən şəxslərin anket məlumatlarını diqqətinizə çatdırıram. 1933-cü il təvəllüdlü Əliyev Ağəli Naiboğlu. 1933-cü il təvəllüdlü Əliyeva Sürəyya Behbud qızı. 1962-ci il təvəllüdlü Mahmudov Akif Seydullaoğlu. 1974-cü il təvəllüdlü Səlimov Xəzər Səyavuşoğlu. 1935-ci il təvəllüdlü Səlimova Tamilla Ağamirzə qızı. 1952-ci il təvəllüdlü Nəcəfov Şiraslan Məmişoğlu. Qeyd etdiyim şəxslər hər biri Xocalı rayon sakinləri olmuşlar. Xankəndi şəhər sakinləri. 1954-cü il təvəllüdlü Cavadov Əli Müsüloğlu. 1955-ci il təvəllüdlü İsmailov İsmail Bəhmənoğlu. 1954-cü il təvəllüdlü Məhərrəmova Bəsirə Vəli qızı.